Bu ilin əvvəlindən Mərkəzi Bankın liberal məzənnəyə keçəcəyi gözlənilirdi. Yəni, heç bir rəsmi müdaxilə olmadan manat bazar qaydaları ilə öz qiymətini tapacaq. İqtisadçı ekspert Vüqar Bayramov bu prosesdə Mərkəzi Bankın əvvəldən hazırlıqlı olmasını vacib sayır. Ən azından qonşu ölkələrin təcrübəsindən yararlanmaq lazımdır. Praktolog Qazaxıstan, Rusiya, hətta digər ölkələrin təcrübəsi göstərir ki, liberal məzənnə siyasətinə keçid, manatın məzənnəsi, milli valyutanın məzənnəsinin azalmasına gətirib çıxarır. Və təbii ki, manatın istisna olacağını gözləmək doğru olmaz. Təbii ki, manat da digər ölkələrdəki valyutaların, valyuta rejimlərinin dəyişməsində milli valyutanın verdiyi reaksiyaya uyğun olaraq manatın məzənnəsinin azalmaları müşahidə olunacaq. Və biz əslində, daha doğrusu mən əslində liberal məzənnəyə keçid zamanı hökumətin manatın, xüsusən də Mərkəzi Bankın manatın məzənnəsindəki azalmaların qarşısını necə alması ilə bağlı təkrar paketimi hazırlayıb təbii ki, hökumətə təqdim etmişəm və mətbuat vasitəsilə bunu işıqlandırıb və cari tələbin ödənilməsi yolu ilə liberal məzənnəyə keçid və nəticədə manatın kəskin dəyərsizləşməsinin qarşısını almaq mümkündür. Təbii ki, əgər Mərkəzi Bank cari dolar olan cari tələbi ödəyərsə və bazarda liberal məzənnəyə keçicdən öncə tarazlığı bərp edərsə, nəsədə liberal məzənnəyə keçid manatın dəyərinin kəskin azalmasının qarşısını ala bilər. Amma əgər Mərkəzi Bank hazırlıqsız cari tələb ödənmədən liberal məzənnə siyasətində keçərsə, o zaman bizim qiymətləndirməli göstərir ki, bu zaman manatın dollar nisbətən məzənnəsi 1 dollar üçün 2 manat 20, 2 manat 50 manat intervalında dəyişə bilər. Liberal məzənnəyə keçid heç şübhəsiz manatın müəyyən qədər dəyər itirməsinə səbəb olacaq. Vüqar Bayramovun fikrincə, bu zaman dövlət kompensasiya və subsidiya mexanizmindən istifadə etməlidir. Əvvəla manat usulaşdığı üçün öncə də 2015-ci ilin əvvəllərində də təklif etdiyim kimi dollarda olan kreditlərə güzəştin verilməsi reallaşmalıdır. Bu olduqca vacibdir və düşünün ki, bütün hallarda Mərkəz Bank və Maliyyə Nazirliyi dollarda olan kreditlərə güzəştlərin tədbiq edilməsi məsələsini gündəmdən çıxarmamalı. Bu olduqca vacibdir və buna reallaşmasına ehtiyac var. İkincisi, bu əgər belə olduğu halda təbii kompensasiya mexanizmi tədbiq edilməlidir. İkincisi, təbii subsidiyalaşma mexanizmi tədbiq edilə bilər. Xüsusən də ərzaq məhsullarının qiymətlərindəki artımın qarşısını alması üçün hökumət ölkəyə ərzaq məhsullarının idxalı ilə məşğul olanlara idxal əvəzlənədək, yəni istehsal təmin edilənədək subsidiyalaşdıra bilər və nəsə də bu imkan verəcək ki, subsidiyalaşma mexanizmi qiymət artımlarının qarşısını alsın və bununla təbii ki, istehlak bazarının qiymət artımlarını tənzimləmək, qiymətləri optimallaşdırmaq və liberal məzənnənin vətəndaşlara mənfi təsirini aradan qaldırmaq və ya minimumlaşdırmaq mümkündür. Xatırlatmaqda fayda var ki, liberal məzənnəyə keçid Rusiya və Qazaxıstanın milli valyutasını dünyanın ən çox möhkəmlənən 5 valyutası sırasına salıb. Gec də olsa bizim də bu təcrübədən yararlanmağımızda fayda var. Araz Xan, Vüsal Qarayev, Talk TV.